söz verdi. Azərbaycan Avtomobil Federasiyasının prezidenti Qudrayev Nuriyev. Demək, qeyd etmək istəyirəm ki, hal-hazırda Azərbaycan Avtomobil Federasiyasının prezidenti Qudrayev Nuriyev. Artıq bir ilə yaxındır ki, Azərbaycan Federasiyasının prezidentidir. Onun Federasiya rəhbərliyi gəldiyindən sonra çox böyük bir islahatlar həyata keçirmişdir. Yeni kadrlar təyinat olmuşdur. Eyni zamanda federasiya bir çox texniki problemlər demək olar ki, onun sayəsində həll olmuşdur. Hal-hazırda qeyd etmək istəyirəm ki, indiki ilk dünya çempionatına hazırlıq da Qüdrət müəllimin rəhbərliyi altında çox böyük bir təşkilat işlərini həyata keçirmişdir. Eyni zamanda hal-hazırda as a result of sustainable goals in making 200-dən çox idmançı, yəni bilirsiniz Albaqda 4 döyüş sistemi var. 200-dən idmançının da burada təhsil olması. Və bütün yaş qrupları üzrə. Bəli, bəli, bəli. Bu 4 sistemin hər birisinin, hər bir kateqoriyasının belə formalaşması, həyata keçməsi özümüz sosial bazanın olmasından irəli gəlir. Bunun da əsas formalaşmasında Qüdrət müəllimin çox böyük zəhmətləri var, onu qeyd etmək istəyirəm.